Bir daha hər vaxtınız xeyir, hörmətli izləyicilər. ASTV xəbərin saat 12 olan buraxılışını izləyirsiniz. Ən son və dəqiq məlumatlarla qarşınızdayıq. Anonslarla başlayaq. Laçın və Ağdam rayonları istiqamətində mövqelərimiz atəşə tutuldu. Şuşa Xankəndi Laçın yolunda dinc aksiya davam edir. Rusiya sülh məramlarına məxsus təminat avtomobillərinin hərəkət etməsinə növbəti dəfə şərait yaradıldı. Ekofəalların tələbləri birbaşa bağlantımızda. Pensiyalarla bağlı yeni qanun. Gələn ildən indeksləşdirmə əsasında artım bütün pensiyalara şamil olunacaq. Avropa İttifaqı sammitində Ukraynaya növbəti maliyyə yardımının ayrılması təsdiqləndi. Birləşmiş Millətlər Təşkilatı isə Kırımla bağlı yeni qətnamə qəbul etdi. İndi isə ətraflı. Ordumuzun Laçın və Ağdam rayonları istiqamətində mövqeyləri atəşə tutulub. Ötən axşam saat 20:00-da Ermənistan Silahlı Qüvvələrinin bölmələri Qarakilsə rayonunun Qızılcıq yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən Azərbaycan ordusunun Laçın rayonunun Əhmədli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərini atıcı silahlardan atəşə tutub. Bundan başqa ötən axşam saat 20:10-da Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Ağdam rayonu istiqamətində yerləşən mövqeyləri də atıcı silahlardan atəşə tutulub. Qeyd olan istiqamətlərdə yerləşən bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb, məlumatı Müdafiə Nazirliyi yayıb. Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan ərazilərdə faydalı qazıntı yataqları, xüsusilə Qızıl Bulaq Qızıl və Dəmirli Mis Molibden yataqlarının qanunsuz istismarına etiraz olaraq ekofəallar və qeyri-hökumət təşkilatları təmsilçiləri Laçın yolunda aksiyanı 5-ci gündür ki davam etdirir. İndi biz Şuşaya bağlanırıq. Etiraz aksiyasından ən son məlumatları əməkdaşımız Ruslan Həsənov birbaşa bağlantıda çatdıracaq. Ruslan, hər vaxtın xeyir, buyur, sözü sənə ötürürük. Salam Tural, sizin hər vaxtınız xeyir və tamaşaçılarımızı Xankəndi Laçın yolunda artıq 5 gündür ki ekoloji fəalların başlattığı aksiyadan salamlayırıq. Artıq 5 gündür ki ekoloji fəallar burada şüarlar səsləndirirlər və tələb edirlər ki ərazilərimizdə baş vermiş ekoloji terora son qoyulsun. Bunun üçün də onlar mütəxəssislərlə birgə təbii sərvətlərimiz olan ərazilərdə, hansı ki o ərazilərə indi hazır müvəqqəti nəzarəti Rusiya sülh məramları keçirir. Və onlar Rusiya sülh məramları ilə birlikdə, mütəxəssislərlə birlikdə həmin əraziyə getmək istəyirlər. Lakin buna şərait yaradılmır və ən son məlumatlar olaraq onu diqqətinizə çatdıra bilərəm ki, təxminən bir qədər əvvəl buradan Rusiya sülh məramlarına məxsus humanitar yardım maşınları keçdi və aksiya iştirakçıları həmin humanitar yardım maşınlarının keçidinə tam şərait yaratdılar, sərbəst şərait yaratdılar və rahat şəkildə onlar buradan keçdilər və bu bir daha onu sübut edir ki, nə burada aksiyaya toplaşan insanların nə də Azərbaycan dövlətinin dinc erməni əhalisi ilə heç bir problemi yoxdur və bu yolu aksiya iştirakçıları bağlamıb. Bu bir daha onu sübut etdi və burada artıq günlərdir ki aksiyada iştirak edən iştirakçılardan birinə yaxınlaşmaq istəyirəm. İstəyərdim ki, bax, siz sizin təəssüratlarınızla tanış olaq. 5 gündür buradasınız və tələbiniz nədən ibarətdir? Bir daha sizin dilinizdən işləyək. Çox sağ olun. Gəlin bura, zəhmət Bəli. Olmasa yaxın. Rüşad, hadisi göstərə bilsin bizim tamaşaçılarımıza. Birinci gün bazar ertəsindən burada bu aksiya başlayıb. Azərbaycanın vətəndaş cəmiyyətinin ən fəal üzvləri buradadırlar. Digər rayonlarımızdan və Azərbaycanın bütün yerlərindən yenə də gəlməkdə davam edirlər. Birinci elə gündən tələbimiz ondan ibarət ki, Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazilərdə yerləşən Qızılbulaq, Qızıl və Dəmirli Mis Molibden yataqları onların istismarı ilə bağlı, yəni bizim əlimizdə faktlar var. Onunla əlaqədar yerində gedib ətraf Ekologiya və Təbii Sərvət Nazirliyi, İqtisadiyyat Nazirliyi və digər qurumların əməkdaşları monitorinq keçirməyə getmişdilər və monitorinqi keçirəndə oradakı separatçı qruplar onlara maneə yaratdı. Rusiya sülh məramlı kontingenti onun qarşısını almalı idi, lakin bunu etmədi. Biz də ona etiraz edirik ki, yəni bizim öz torpağımızda, bizim dövlət qurumlarının mütəxəssisləri gedib orada sərbəst monitorinq keçirməlidir. Orada o istismar
nə formada həyata keçirilib, onun əmin ərazinin ətraf mühitinə mənfi təsiri nə dərəcədədir, onun hamısını bizim görmək, sənədləşdirmək, faktları əldə etmək hüququmuz var. Yəni buna da ki, hər hansı bir separatçıların mane olmağa ixtiyarı yoxdur. Və sülh memorandum missiyanın da vəzifə borcusu onu bizə təmin etsin o şəraiti. O şəraiti Volkov söz vermiş təmin edəcək. Biz də o General Volkova bundan öncəki həftə, dekabrın 8-i müraciət ünvanlamışdıq. Ki, hansı ki, mən şəxsən onu apardım, Rusiyanın Azərbaycandakı səfirliyinin əməkdaşına təqdim etdim. Və orada da hamısı yazılı şəkildə o tələblərimiz qoyulub. Volkov gəlməli idi ki, biz ondan soruşaq ki, onu oxuyub o tələbləri, onunla bağlı fikri nədir, nə deyə bilər. Və göründüyü kimi komandanın özü heç gəlmədi bura. Bunu indi mən şəxsən onu Azərbaycan cəmiyyətinə bir hörmətsizlik hesab edirəm. Amma digər tərəfdən də məncə o öz vəzifə borcunu yerinə yetirə bilmədiyinə görə artıq onun çıxıb deməyə bir sözü yoxdur. Yoxdursa desin edə bilmirəm. Onda biz özümüz o əraziləri idarə etməsini özlərimizə götürək. Yəni hökumət səviyyəsində qoyu qərar verilsin, yəni rəhbərlik tərəfindən. Yəni ümumi tələblər gördüyünüz kimi odur ki, ekoloji terrora son. Yəni ekoloji terror, yəni o təbii sərvətlərimiz olan əraziləri terror eləyə bilməz heç kim. Və ona qarşı da həmişə Azərbaycan vətəndaş cəmiyyəti öz təbiətinin mühafizəsinə hazırdır. Təşəkkür edirik fikirlərinizə görə, minnətdarıq. Ümid edirik ki, tez bir zamanda aksiya iştirakçılarının tələbi yerinə yetirirlər. Tural, bizim hələlik təqdim edəcəklərimiz bunlar idi və əlavə suallarınız varmı, Tural? Ruslan, təşəkkür edirik ətraflı məlumat üçün. Əlbəttə ki, əlavə məlumatları biz ASTV xəbərin növbəti buraxışlarında da sizdən öyrənməyə çalışacağıq. Minnətdarıq məlumatlar üçün. İzləyicilərimizə də qeyd edək ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Ruslan Həsənov idi. Gələn ilin əvvəlindən bütün növ pensiyalara indeksləşdirmə əsasında artım şamil olunacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirilib ki, dövlət başçısının təsdiq etdiyi yeni qanun pensiyaların indeksləşdirilərək artırılmasında vahid bərabər yanaşmaya keçidi təmin edir. Qulluq stajına görə əlavə alan pensiyaçıların pensiyaları, əgər bu vaxta qədər onların işləmiş olduqları sahələrdə əmək haqqı artımı olduqda artırdısa, bundan sonra həmin pensiyalarda digər pensiyalar kimi hər ilin əvvəlində indeksləşdirilərək artırılacaq. Nəticədə həmin şəxslərin pensiyalarından hər il artım baş verəcək. Xüsusi şərtlərlə pensiya alan şəxslərin pensiyalarına bu il üzrə hər ay ödənilən 10%, həmçinin ümumi əsaslarla pensiya alan şəxslərin pensiyalarına isə il ərzində ödənilən 200 manat maddi yardımın bir aya düşən məbləği yanvarın 1-dən onların pensiyalarının tərkibinə daxil ediləcək. Bundan sonra yekun pensiya məbləğləri 2022-ci il üzrə orta aylıq nominal əmək haqqının illik artım tempinə uyğun indeksləşdirilib artırılacaq. Adaptiv strateji idarə etmə. Azərbaycan dilinin terminologiyasına görə biraz qəliz səslənsə də hədəfi hadisələrə çevik reaksiya verməkdir. BP şirkəti tərəfdaşları ilə birgə AD Universitetində adaptiv strateji idarə etmə üzrə beynəlxalq təcrübənin ötürülməsini dəstəkləyən 3 illik sosial sərmayə layihəsini həyata keçirib. Uğurla başa çatan adaptiv strateji idarə etmə adlı sosial layihənin dəyəri təxminən 1,5 milyon manatdır. Bu məbləğə BP və tərəfdaşları tərəfindən iştirakçıların təhsil haqqı ödənişlərinə dəstək də daxildir. Proqrama ümumilikdə 28% dövlət, 72% özəl sektor təmsil edən 123 rəhbər işçi qatılıb ki, onlardan 117-sinə sertifikatlar təqdim olundu. 3 il ərzində icra edilən layihənin məqsədi yerli idarəetmədə strateji dəyişikliklərə çevik reaksiya vermək, innovasiya və transformasiyalara uyğunlaşma bacarıqlarının formalaşdırılması və bu sahədəki tələbatı qarşılamağa dəstəkdən ibarətdir. Biz ümid edirik ki, bu kursda verilən biliklər, bacarıqlar, bu kursda strategiya ilə bağlı verilən məlumatlar bizim rəhbər işçiləri üçün, menecerlər üçün faydalı olacaq və onlar öz qurumlarında, öz şirkətlərin işində bunu faydalı istifadə edə biləcəklər. Layihə beynəlxalq miqyasda tanınmış adaptiv strateji idarə etmə proqramı əsasında AD Universitetində həyata keçirilib. Təlim proqramı Amerika Birləşmiş Ştatlarının Duke Universitetinin Fuqua Biznes Məktəbinin nəzdində yerləşən və dünyada biznes idarə etmə sahəsinin tədrisində aparıcı təşkilatlardan olan Duke Corporate Education tərəfindən hazırlanıb. Sertifikatlaşdırılmış biznes təhsil üzrə kurikuluma uyğunlaşdırılan təlim yerli təşkilatların bu sahədə rastlaşdığı çətinliklərin aradan qaldırılmasına hesablanıb.
Biz çox məmnunuz ki, Azərbaycanda ilk dəfə yerli təşkilatların dəyişən biznes mühitinə tez uyğunlaşmasına kömək üçün nəzərdə tutulan proqramı ölkəyə gətirmişik. Bu, ilk növbədə təşkilatların fəaliyyət davamlılığı baxımından vacibdir. Eyni zamanda onların rəqabət üstünlüklərinin saxlamasından ötürü öz planlarını və strateji hədəflərini uğurla həyata keçirmələri üçün önəmlidir. İnanırıq ki, layihənin məzunları əldə etdikləri bacarıq və biliklərlə fəaliyyət göstərdikləri biznes mühitini daim qiymətləndirmək və mürəkkəb strateji dəyişikliklərə çevik reaksiya vermək üçün lazımi sərişdələrə tam yiyələniblər. Bu sahədə yerli potensialın yaradılmasında verdikləri tövbəyə görə iki aparcı universitetə, ADA Universitetinə və DÜYÜK Universitetinə təşəkkürümüzü bildirdik. Müxtəlif səbəblərdən təlimlərə qoşula bilməyən 6 iştirakçı isə hazırda sonuncu modulu bitirmək üzrədir. Əli Rızayev, Samir Cəbbarov, Xalid Əliyev, ASTV Xəbər. Fövqəladə Hallar Nazirliyinin yaradılmasından 17 il ötür. Prezident İlham Əliyev 16 dekabr 2005-ci il tarixində Fövqəladə Hallar Nazirliyinin yaradılması haqqında sərəncam imzalayıb. Dövlət başçısının 2006-cı il 8 dekabr tarixli sərəncamına əsasən isə hər il dekabrın 16-sı ölkəmizdə Fövqəladə Hallar Nazirliyi işçilərinin peşə bayramı günü kimi qeyd olunur. Fəaliyyət göstərdiyi müddət ərzində Nazirlik bu sahədə etibarlı şəbəkənin yaradılması, mülki müdafiə, əhalinin və ərazilərin təbii və texnogen hallar mümkün terror hadisələrdən qorunması, yanğın və su hövzələrində insanların təhlükəsizliyinin təmin olunması ilə bağlı mühüm işlər görüb. Prezident İlham Əliyevin Fövqəladə Hallar Nazirliyinin yaradılması, bir sıra mühüm mühafizə və xilasetmə qurumlarının onun tərkibinə verilməsi, Nazirliyin şəxsi heyətinin sosial vəziyyətin yaxşılaşdırılması ilə bağlı sərəncamları bu sahəyə yüksək diqqətin bariz nümunəsidir. Ötən gün isə dövlət başçısının sərəncamı ilə bir qrup əməkdaş təltif olunub. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə Moskvada xeyri aksiyası keçirilib. Fondun Rusiyadakı nümayəndəliyinin əməkdaşları yeni il ərəfəsində Moskvanın Bizim Ev Ailə Tərbiyəsinə Yardım Mərkəzində olub, valideyn himayəsindən məhrum uşaqlarla görüşüblər. Mərkəzdə sağlam uşaqlarla yanaşı, fiziki və zehni inkişafdan geri qalan balacalar da var. Uşaqlara Moskva Kukla Teatrının Qırmızı Çiçək tamaşası nümayiş etdirilib. Tədbirin sonunda yeni il hədiyələri paylanılıb. Biz şadıq ki, bugün yenidən Bizim Ev Ailə Tərbiyəsinə Yardım Mərkəzində olduq və yeni il ərəfəsində müəssisənin şagirdlərini təbrik edə bildik. Bildiyiniz kimi, uşaqlara qayğı və diqqət heç zaman Heydər Əliyev Fondunun diqqətindən yayılmır. Bu, Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın rəhbərliyi ilə fondun əsas fəaliyyət istiqamətlərindən biridir. Fondun vitse-prezidenti və onun Rusiya nümayəndəliyinin rəhbəri Leyla Əliyeva bütün ölkələrdə uşaqlara kömək etmək, onların həyatını daha da parlaq və xoşbəxt etmək üçün nəzərdə tutulan istənilən layihəni dəstəkləyir. Sətrudniki fondu Heydər Əliyev, uca çiləni nəşi simyi, Heydər Əliyev Fondunun əməkdaşları artıq bizim ailəmizin özləridir. Birgə proqramlarımız, layihələrimiz var. Birlikdə uşaqların işlə təmin olunması ilə məşğul oluruq. Yəni, artıq məzun olmuşlara da kömək edirik. Mən fonda və şəxsən Leyla xanıma uşaqlarımıza qayğı göstərdiyinə görə təşəkkürümü bildirirəm. Brüsseldə keçirilən Avropa İttifaqı sammitində Ukraynaya növbəti maliyyə yardımının ayrılması təsdiqlənib. Birləşmiş Millətlər Təşkilatı isə Qırımla bağlı yeni qətnamə qəbul edib. BMT Baş Assambleyası Rusiyanın ilhaq etdiyi Qırım Muxtar Respublikasında və Ukraynanın Sevastopol şəhərində insan haqlarının vəziyyəti adlı yenilənmiş qətnamə qəbul edib. Sənədin yeni variantında Rusiyanın Ukraynaya geniş miqyaslı müdaxiləsi nəzərə alınıb. Qətnaməni 82 ölkə dəstəkləyib, 80 dövlət bir tərəf qalıb. 14 ölkə yenilənmiş qətnamənin əleyhinə səs verib. Bunlar Rusiya, Belarus, Çin, Kuba, Şimali Koreya, Eritreya, Efiopiya, İran, Qazaxıstan, Mali, Nikaragua, Sudan, Suriya, Zimbabvədir. Sənədin yeni variantında Qırımın Rusiya tərəfindən Ukraynaya qarşı təcavüz məqsədi ilə istifadə edilməsi və Xerson və Zaporojye vilayətlərinin qanunsuz ilhaqına cəhdin dəstəklənməsi pislənir. Bundan əlavə qətnamədə Ukraynaya və Ukraynalılara qarşı nifrətin qızışdırılması
olması, habelə Rusiyanın Ukraynaya karşı təcavüzünə haqq kazandıran dezinformasiyanın yayılması pislədir. Baş Assambleya həmçinin Kırımda əsasız həbslər dalğasını, Kırıma məcburi köçürmələri və köçkünlərə münasibətdə filtrasiya prosedurlarını pisləyir. Bu arada Avropa İttifaqı 2023-cü ildə Ukraynaya 18 milyard avro məbləğində makromaliyyə yardımının göstərilməsini təsdiqləyir. Bu barədə Avropa İttifaqının Brüsseldə keçirilən sammitinin yekunlarına dair mətbuat konferansında Avropa İttifaqı Şurasının prezidenti Charles Michel məlumat verib. Bundan əlavə sammit iştirakçıları Ukraynaya humanitar və mülki müdafiə yardımının göstərilməsini dərhal aktivləşdirməyə və Ukraynanın qışdan çıxmasına kömək etmək üçün ölkənin mühüm infrastrukturunun bərpasına kömək etməyə razılaşıblar. Eyni zamanda Avropa İttifaqına üzv dövlətlərin rəhbərləri həm Ukraynada, həm də onun hüdudlarından kənarda məcburi köçkünlərə yardım göstərməyə davam edəcəklərini təsdiqləyiblər. Bir neçə diplomatik mənbə kütləvi informasiya vasitələrinə istinadən Avropa İttifaqının Rusiyaya qarşı 9-cu sanksiyalar paketi ilə bağlı da razılığa gəldiyini bildirir. Hələlik bu barədə rəsmi məlumat verilməyib. Qeyd olunur ki, sanksiyalar paketi bugün yazılı təsdiq prosedurundan keçdikdən sonra ictimaiyyətə açıqlanacaq. Xavər Əliyeva, Fərdə Abbasova, Ləman Rüstəmova, ASTV Xəbər. Hörmətli izləyicilər, ASTV Xəbərin saat 12 olan buraxılışını təqdim etdi. Efirimiz isə bir qədər sonra sosial media gündəmi proqramı ilə davam edəcək. Sağ olun, salamat qalın.